Goranboy rayon polis şöbəsinə Dəli Məmmədli şəhər ərazisindəki yanacaq doldurma məntəqələrinin birinə gələn dövlət qeydiyyat nişanları olmayan Subaru markalı avtomobilin sürücüsünün oradakı operatoru aldadaraq 90 manatını aldığı barədə müraciət daxil olub. Dərhal müvafiq tədbirlər həyata keçirilib. Faktla bağlı Cinayət Məcəlləsinin 180-ci soyğunçuluq maddəsi ilə cinayət işi başlanılıb. Araşdırmalarla müəyyən edilib ki, Subaru markalı avtomobilin sürücüsü Tovuz rayon sakinləri əvvəllər məhkum olunmuş Ruslan Quliyev və sərnişini İlkin Həsənov avtomobilə 10 manat dəyərində yanacaq doldurub, xırda pulların olmamasına əsas gətirərək 100 manat verəcəyini bildirib. Operatordan soyğunçuluq yolu ilə 90 manat alaraq hadisə yerini tərk ediblər. Əməliyyat axtarış tədbirləri nəticəsində soyğunçuluğu törətməkdə şübhəli bilinən Quliyev və Həsənov polis əməkdaşları tərəfindən saxlanılıblar.